109 sayılı Qazax DSK-nın 9 sayılı seçki məntəqəsində səsvermə prosesi seçicilərin fəallığı ilə müşahidə olunub. Məntəqədə 1187 seçici qeyd alınıb. Bunlardan 20 nəfər ilk dəfə səsvermə hüquqlu olub. Seçicilərdən 10 nəfərə məntəqə seçki komissiyasının üzvləri tərəfindən daşınan seçki qutuları aparılıb. 41 məntəqəsi olan dairə üzrə 49414 seçici qeyd alınıb. Bunlardan 3642 nəfəri ilk dəfə səs verib. 18 yaşı tamam olan seçicilərin sayı isə 87 nəfər təşkil edir. Dairə üzrə 10 məntəqədə web kameralar quraşdırılıb. 109 sayılı dairə seçki komissiyasının 5 nəfər seçicisinin isə 100-dən yuxarı yaşı var. Bugün bizim üçün çox bayramdır. Demək olar ki, torpaqlarımızın azad olunduğu gündür. Torpaqlarımız bütövdür. Bütöv Azərbaycanımızda bugün seçkilər keçirilir. Biz seçici kimi şəffaf seçkilərdə mən də iştirak elədim. Öz səsimizi verdik layiqli namizədimizə. Seçicilərimə də təşəkkür edirəm. Hamısı fəal iştirak ediblər. Şəffaf, gözəl, hər tərəfli uşaqla gələn də var, qocalar, hələ əlində çəliklə olanlar da gəlir, ürəklə hamısı səs verir. Demək, bizim məntəqədə seçici sayı 1187-dir. Hal-hazırda 18 yaşa dək tamam olmuş, bir ilk seçkilər siyahısında 18 yaş tamam olmuş 20 nəfər seçicimiz var. Gördüyünüz kimi hər şey çox gözəl şəkildə təşkil olmuşdur. Seçicilər üçün də hər cür şərait yaradılmışdır. Web kameramız var.